için Harun Erdem sizden görüşme isteyir. Ben eşimden görüşme istemem. Müəllim, oğlunuz heç kimlə görüşmək istəmir. Əvvələ, telhir başında daşa dörd nətər görüşmək istəmir. Yüzdə gəlməyə utanır. Utanır yox, daha doğrusu qorxur. Kaş elə mən onun yanına. Gəldi ki, yəqin Cəmal Səyəxliyev. Nə qəhrəmanlıq edirsən sən? Kimdən eşitdin ki? Onun nə dəxli var, mən kimdən eşitmişəm? Sualıma cavab ver. Qazıb gizlənmək qəhrəmanlıq deyirsən sən. Qoy elə olsun. Sən kimdən qazıb gizlənirsən ki? Cəmaatdan. Səni, məni, bizi tanıyan hamıdan. Adam sənə çıxmaq utanma. Bu da anamın təzə planıdır. İndi də məni sənin əlimdən namusa boğulur. Xahiş edirəm, çıx ged. Qoy heç olmasa burada rahat oturam. Bura gəldiyimdən heç anamın xəbəri yoxdur. Xəbəri yoxdur nədə? Sərvinaz bu söhbətimizin ya sabahları, videosunu, ya da səs yazmasını göstərəcəkdim, ha? Xəbəri yoxdur. Sən ölə anamı yaxşı tanımırsan. Ona bax, başımı nə buluyursam, ha? Ata-oğul münasibətimiz onsuz da bir tükdən asılı qalan. Xahiş eləm, heç olmasa onu qırma. Məni vadar eləməz önə qaydım. Xahiş eləm, çıx gedim. Sən nə minnətlə danışırsan əmənlə? Üzümə qayıdıb nə deyəcəksəm, ə? Təzə tapdığın gözünü elə tutur. Təzə tapdığın nə də? Səsimə də cavabı da eşidir. Nə sözü danışırsam, ə? Mən gündə birinlə oturuq dururam ki, əmənə təzə tapdığın deyirsə, anam beynini elə doldurur ki, qızının danışırını da bilmirsə sən. Ağzımın danışığını bilmirəmsə, çıx get də. Nə danışdığını bilməyən oğlun dalından niyə gəlməsən ki? Ağzım istəyir, dədi. Əziyyətin nə olduğunu bilmirsəm, ona görə bax, belə yekə-yekə danışsan. Əlimi çəkərəm üstümdən. Ağlım başıma gələr. Ağlı üstündə olamadı. Görürəm, sonrasına heç fikirləşməsən. Sabah Nigarın xəbər olanda ondan da bu sözləri eşitəsən. Oğlunla qızın səndən üz döndərəndən sonra xoşbəxt ola biləsənsə, ged ol. Dayı işlə soruşma. Cavab verməyəcəm. Thank you.
Nəsə lazımdı, sən mənə çıxarım. Yox. Gələk bizə. Yox, gərək yoxdur. Dedin ki, Fəxri deyir, polis izinə düşüb. Nə görə elə deyirmiş? Nəsə olub? Nə bu arada deyirsiniz? Polisdən gələn olub. Kafeyə kimsə gəli. Ya sizdən kimsə nəsə soruşub? Yox, mənə heç kimə heç nə soruşmuyor. Yox, mənə də soruşun olmuyor, sən nə sən? Bəs onda Fəxri niyə elə deyirmişmiş? Nədən şübhələnir? Araz oğlum, sən bir şey bilirsən. Sərbinəz xanım, bəlkə Fəxrinin özündən soruşasız. Nəsə deyib sənə? De oğlum, de. Nə bilirsənsə de. Fəxri deyir ki, yəsə məni atası şəhərdən gətirib. Ona görə utanır camatın içində çıxmağa. Ona görə deyir ki, gedib özüm boynuma alacağım hər şeyi. Çıxarmadın, qorxqa qalmadı da sən. Sən nə deyirsən? Bunu nə tər öyrətmirsən? Fəxri necə gündən sonra deyəcək ki, yalan deyirəm? Dizimi geri götürməkdən ötəri yenidə uşaqdan istifadə edirsən? Sən nə axmaq adamıymışsan? Sənlə keçirdim o 28 ilə heyf. Sənə dediyim o xoş sözlər yadıma düşəndə ürəyim bulanır. Çoxdan gözlədiyin şərait axır ki, yetişib. De. Deyə ürəyini boşaltın. Sənə söz təsir eləyir ki, deyə. Bilirsən, sənin əməllərindən utanıb girib bura uşaq. Xəbərin var. Mənim sağ, mən sağ söz çatıra bilmərəm. Hər şeyə bir don geyindirməkdə sən mahirsən. Nəysə. Rəis yoxdur burada, Bakıya gedəm. Dedilər, sabah gələcək. Gəlib özüm görüşüb danışaraq. Bizə sənin köməyin lazım deyil. Əslində kimdir bilmirəm. Sənə ant verirəm onun canına. Çalış gözümə.